Hər vaxtınız xeyir olsun, Kanal 13 Efrində xəbərlər izləyirsiniz. Ölkədə və dünyada baş verən ən son olaylardan anında xəbər tutmaq istəyirsinizsə, kanalımıza abunə olmağı və videoların daha çox insana çatmağı üçün bəyənib paylaşmağı unutmayın. Ötən gecə Tövbə Cəmiyyətinin sədri İmam Hüseyin Məscidinin axundu Hacı Əbdül Əbdülov vəfat edib. Ailəsi Hacı Əbdülün ürək tutmasından dünyasını dəyişdiyini bildirib. Mərhum Qurtqapısı qəbristanlığında dəfn edilib. Bugün Azərbaycan Respublikasında 57 yeni koronavirus infeksiyasına yoluxma faktı qeydə alınıb. Həmin şəxslər xüsusi rejimli xəstəxanalara yerləşdirilib. Nazirlər Kabineti yanında operativ qərargahdan verilən məlumatda koronavirus infeksiyasına yoluxmuş 12 nəfərin müalicə olunaraq sağalıb evə buraxıldığı bildirilib. Ümumilikdə ötən dövr ərzində ölkəmizdə koronavirus infeksiyasına yoluxmuş 641 şəxsdən 44 nəfəri müalicə olunaraq sağalıb, 7 nəfər vəfat edib. 590 nəfərin xüsusi rejimli xəstəxanalarda müalicəsi davam etdirilir. Onlardan 11 nəfərin vəziyyəti ağır, 17 nəfərin vəziyyəti isə orta ağır qiymətləndirilir. Digərlərinin səhhəti stabil olaraq qalmaqdadır. Xatırladaq ki, ötən müddət ərzində yeni yoluxma hallarının müəyyənləşdirilməsi ilə əlaqədar 45 mindən artıq test aparılıb. Bugün dünyada koronavirus infeksiyasının yayılması ilə əlaqədar yaşına və səhhətinə görə xüsusi qayğıya ehtiyac duyan, yaşı 65-dən yuxarı olan məhkumların və onların ailə üzvlərinin Azərbaycan Respublikası Prezidentinə ünvanlanmış əfv haqqında müraciətinə baxılıb. Məhkumların sağlamlıq vəziyyəti və cəza çəkdikləri müddətdə davranışları nəzərə alınaraq Azərbaycan Respublikası Konstitusiyasının 109-cu maddəsinin 22-ci bəndini rəhbər tutaraq Prezident İlham Əliyev məhkum edilmiş bir sıra şəxslərin əfv olunması haqqında sərəncam imzalayıb. Sərəncamı əsasən ləğv edilmiş Milli Təhlükəsizlik Nazirliyinin iki generalı Akif Çovdarov və Sübayir Qurbanov dəfv edilib. Qeyd edək ki, Akif Çovdarov Milli Təhlükəsizlik Nazirliyinin Energetika və Nəqliyyat sahələrinin təhlükəsizlik baş dairəsinin rəisi, Sübayir Qurbanov isə Milli Təhlükəsizlik Nazirliyinin idarə rəisi vəzifəsində çalışıb. Xatırladaq ki, Akif Çovdarov və Sübayir Qurbanov 2015-ci ildə həbs edilib. Bakı Hərbi Məhkəməsinin hökmü ilə Akif Çovdarov 12 il, Sübayir Qurbanov isə 14 il azadlıqdan məhrum olunmuşdu. Bugün Milli Televiziya və Radio Şurasının iclası keçirilib. Belə ki, iclasda təşkilatı məsələlərə baxılıb. Milli Televiziya və Radio Şurası haqqında əsasnamənin 17-ci bəndinə uyğun olaraq, Nuşravan Məhərrəmlinin yerinə Milli Televiziya və Radio Şurasının üzvü İsmət Səttarov Milli Televiziya və Radio Şurasının sədri seçilib. Azərbaycan nefti 20% edək bahalaşıb. Azərbaycanın dünya bazarına çıxararaq satdığı Azerlight markalı xam neftin qiyməti 19,27%, yəni 3,9 ABŞ dolları artıb. Hazırda Azerlight markalı neftin bir barelinin qiyməti 24,14 ABŞ dolları təşkil edir. Xatırladaq ki, indiyə qədər Azerlight neftinin minimal qiyməti aprelin 1-də, yəni 16,53 ABŞ dolları, maksimal qiyməti isə 2008-ci ilin iyulunda 149,66 ABŞ dolları qeydə alınıb. Nazirlər Kabineti tərəfindən təsdiq edilmiş tədbirlər planında işsiz kimi qeydiyyatda alınan şəxslərə aprel-may aylarında hər ay üçün yaşayış minimumu həcmində, yəni 190 manat bir dəfəli ödəmə verilməsi nəzərdə tutulub. Əmək və Əhalinin Sosial Müdafiəsi Nazirliyindən verilən məlumatda insanların işsiz kimi qeydiyyata alınmaq və ya bir dəfəli ödəməni almaq üçün karantin rejimini pozub evdən çıxaraq məşğulluq mərkəzlərinə müraciət etmələrinə heç bir ehtiyac olmadığı, işsiz şəxslərin qeydiyyatının yalnız elektron qaydada aparıldığı bildirilib. Qeyd edək ki, bir dəfəli ödəmənin verilməsində ünvanlıq prinsipi şəxsin ailə gəlirləri nəzərə alınacaq. Nazirlikdə bununla bağlı mexanizm hazırlandığı, proses başa çatdıqdan sonra bir dəfəli ödəmə vasitələri işsizlərə nağdsız qaydada, yəni bank xidmətləri vasitəsilə ödəniləcəyi bildirilib. Tədbirlər planında məlum olur ki, əmək müqaviləsi olmadan işləyənlər üçün birbaşa müavinətlər nəzərdə tutulmayıb. Belə ki, bəzi sahələrdə çalışan və əmək haqqı gündəlik ödənilən şəxslərə isə ödəniş nəzərdə tutulmayıb. Bura ofisiantlar, tikintidə ustalar və fəhlələr, turizm sahəsində işləyənlər və bir sıra günə muzd işləyən vətəndaşlar aiddir. Azərbaycan Respublikasının Prezidenti İlham Əliyev və birinci xanım Mehriban Əliyeva aprelin 6-sında Sumqayıt Kimya Sənaye Parkında
Bakı Tekstil Fabriki tərəfindən yaradılan tibbi maska istehsalı müəssisəsinin açılışında iştirak edib. İstehsalçıya İqtisadiyyat Nazirliyinin sahibkarlığının inkişafı fondu vasitəsilə 1,2 milyon manat güzəşli kredit verilib. Müəssisənin yaradılması üçün investisiya xərcləri 3,9 milyon manat təşkil edir. Qeyd edək ki, tibbi maskaların qablaşdırılması üçün xüsusi qutular da yerli istehsaldır. Onlar Balaxanı Sənaye Parkının rezidenti olan müəssisədə hazırlanır. Tibbi maska istehsalı üçün Türkiyədən gətirilmiş avadanlıqlar qısa müddətdə quraşdırılıb. Müəssisədə 30-dan çox yeni iş yeri yaradılıb. İstehsal prosesi isə 3 növbəlidir. Müəssisədə beynəlxalq standartlara uyğun xammaldan istifadə olunmaqla birinci mərhələdə hər gün 120 min tibbi maska istehsal ediləcəyi bildirilib. Yaxın günlərdə daha bir istehsal xəttinin qurulacağı və ikinci mərhələdə istehsal həcminin 2 dəfə artırılacağı, yəni gündəlik istehsalın 200-250 min tibbi maskaya çatdırılacağı qeyd olunub. Müəssisənin məhsulları ilkin olaraq daxili bazardakı tələbatı ödəməyə yönəldiləcək. İranda daha 136 nəfər koronavirusun qurbanı olub. İran Səhiyyə Nazirliyinin sözçüsü Kiyanus Cahanpur ölkədə infeksiyadan ölənlərin sayının 3739 nəfər olduğunu açıqlayıb. Kiyanus Cahanpur daha 2274 nəfərdə koronavirus aşkarlandığını və bununla da virus daşıyıcılarının sayının 60500 nəfərə çatdığını bildirib. Kiyanus Cahanpur həmçinin 24236 nəfərin koronavirustan sağalaraq xəstəxanalardan buraxıldığını, 4083 pasientin isə vəziyyətinin ağır olduğunu vurğulayıb. Sağ olun, daim yenilənən kanalımızı izləməyi unutmayın.